Əsr fransız yağı, əsr fransız inəklərin südündən hazırlanır. Bəs əsr fransız inək hansıdır? Bu sualın cavabını Fransa'da axtarırıq. Daha bir müsahibimiz var. Salam, özünüzü təqdim edin. François. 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 François, sizcə əsl fransız inəyi hansıdır? Fransanın çörəyini yiyən, yəni otunu. Olsun otunu. Belə bir deyim var, biz nə yeyiriksə o yox. Bəli, bunu dahi Hipokrat da deyib. Bax, məsələn siz. Bəhram. Bircə il bizim suyumuzu içib otumuzu yesəz, Bəhram olacaq Bertrand. French Cow, əsl fransız inəyindən əsl fransız yağı. Bu sualın cavabını biz Fransa'da axtarırıq. Bəhram. S'il vous plaît. Non, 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 stop.